Xankəndindəki separatçıların lideri Arayi Karutunyan Ruben Vardanyana qarşı fəaliyyətini genişləndirib. Yeni Presas Global Info Aza istinadən xəbər verir ki, Xankəndini tərk etməzdən əvvəl ermənilərlə görüş keçirən Arutunyan Vardanyanın Bakı ilə bütün danışıqların dayandırılması barədə tələbini qətiyyətlə rədd edib. Bunun qarşılığında o Bakı ilə sülh məramların vasitəsilə görüşlərin keçirilməsinin gərəkdiyini bildirib. Arutunyan Qarabağda referendumun keçirilməsinin hazırda real olmadığını, buna görə də birbaşa görüşlər keçirməklə əhalinin Bakı ilə danışıqlar barədə fikrini öyrənmək istədiyini söyləyib. O, əhalidən danışıqlar üçün dəstək almaq istədiyini və sabah hər hansı addım atacağı zaman özünün satqınlıqda günahlandırılmamasına çalışdığını etiraf edib. Bununla belə, görüş zamanı Arutunyan ruslara güvənməmək gərəkdiyini və indiyənə qədər əldə edilən hər şeyin Bakı ilə birbaşa danışıqların nəticəsi olduğunu iddia edib. Təəssüf ki, bugün biz yalnızıq. Region Türkiyənin nəzarəti altındadır. Biz bunu bilməliyik. Şuşada Türkiyə-Azərbaycan bəyanatı imzalanıb. Yəni, Türkiyə Azərbaycanı müdafiə etmək öhdəliyi götürüb. Başqa sözlə, Azərbaycana qarşı müharibə Türkiyəyə qarşı savaş deməkdir. Qarabağ və Ermənistan buna hazırdırmı? Müharibə bugün Qarabağdakı ermənilər üçün son seçimdir. 1 milyonluq Türk ordusu ilə bugün döyüşmək mümkün deyil. Maraqlı məqam, Arayi Karutunyanın görüş zamanı Bakının 2020-ci ildən israrla tələb etdiyi ağır texnikaların hələ də Qarabağda qaldığını etiraf etməsidir. Bugün Qarabağda Ermənistandan daha çox silah və sursat var, lakin bu kifayət etmir. Zaman udmaq, güclənmək lazımdır. Azərbaycan müharibəyə 26 il hazırlaşdı. Arutunyanın çıxışı zamanı keçən ilin avqustunda baş vermiş daha bir sensasiyon faktı açıb. Azərbaycanın fərqli rəsmi simaları ilə mütəmadi kontaktlar nəticəsində bizə 1600 meyit və 6 sağlam şəxs geri verilib. 22 avqustda yolumuz bağlanmalı idi. Nə beynəlxalq təzyiq, nə rusların vasitəçiliyi ilə. Heç bir nəticə vermədi. Biz Bakı ilə görüşdük və nəticə əldə olundu. Bununla belə, Ermənistan mediası Arutunyanın bu bəyanatının İravanın istəyi əsasında baş tutduğunu iddia edir. Qəzetə görə Paşinyan bunun vasitəsilə Bakı ilə münasibətlərdə üzərində olan təzyiqi ortadan qaldırmağa və Vardanyan təhdidindən xilas olmağa çalışır. Qeyd edək ki, rəsmi Bakı Xankəndindəki heç bir separatçı qüvvəni tərəf kimi tanımır və danışıqlar aparmır. Azərbaycan daha əvvəl yalnız erməni əsilli vətəndaşları ilə təmasların olduğunu açıqlayıb. Arayikin məlum çıxışından sonra Xankəndində əhali arasında müzakirələr və təşviş daha da artıb.